Türklerin özler zavodunun işçisi Uzun Sultanoğlu'nun Heydər Əliyev adına ucaqlığı bu abidənin qarşısındayım. Ve bu videoya bakan herkesten xahiş edirəm ki, 2854 şehit kardeşimizin yegane tək tip bacısı olan Aristə Baxışovanın xatirəsinə hazırlanmış bu videonu yayımlamağı unutmayın. Bugün Ucar rayon Təzəşilyankənd tam orta məktəbinin həyətindəyik. Şəhidlərimizin abidəsi məktəbimizin həyətində yerləşir. Bura toplaşmağımızın əsas səbəbi də 2854 şəhid qardaşımızın yeganə, tək tip bacısı olan Aristə Baxışova Kərim qızının doğum gündür. Və mən bu şeiri ona həsr edirəm. Mən ləzgiyəm, dilim birdir. Günüm, ayım, ilim birdir. Qılınçlıyam, qalxanlıyam. Bütöv Azərbaycanlıyam. Hər kəs ilə tanışam mən. Qaynıyam, qarışam mən. Cənubluyam, talışam mən. Millətliyəm, bir canlıyam. Bütöv Azərbaycanlıyam. Qədim elin ziynətiyəm. Bu sırada növbətiyəm, mən lahıç millətiyəm. Ədəbliyəm, ərkanlıyam. Bütöv Azərbaycanlıyam. Mən bu eldə bəxtiyaram. Bu el varsa mən də varam. Mən avaram, mən tataram. Türk oğluyam, Osmanlıyam. Bütöv Azərbaycanlıyam. Unutmadan gələk deyəm. Bu ölkədir mənim yiyəm, mən Udinəm, Yahudiyəm, öz işimdə səhmanlıyam, bütöv Azərbaycanlıyam. Qafqaz dağı ardarda, bir-birinə intizarda, mən Gürcüyəm bu diyarda, təbiəti seyranlıyam, bütöv Azərbaycanlıyam. Bu ad qürur verir mənə, uğrunda can versəm yenə deyəcəyəm dönə dönə, Bütöv Azərbaycanlıyam, bütöv Azərbaycanlıyam. Unutmadan gərək deyəm ki, bu şeiri Usub əmrin sifarişi ilə Sahil qəsəbəsindən Tural Akifoğlu yazmışdır. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Heydəroğlu. İkinci Qarabağ müharibəsində qazandığınız bu qələbə ilə Ulu Öndərin nəsiyyətini yerinə yetirdiniz. Eyni zamanda Azərbaycan xalqını və öz adınızı qızıl hərflərlə tarixə əkd etdiniz. Azərbaycan xalqı sizə minnətdardır. Usub Sultanoğlu'nda.